Ukrayna silahlı qüvvələrinin Energodar şəhərinə hücumu nəticəsində Zaporojye atom elektrik stansiyasının soyuduma sistemləri yanıb. Bu barədə Zaporojye vilayətinin dırnaqarası rəhbəri Yevgeni Balitski məlumat verib. Onun sözlərinə görə, ərazidə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları işləyir və yanğın artıq lokallaşdırılıb. Atom elektrik stansiyasının və Energodar şəhərinin ətrafında radiasiya fonu normaldır. Stansiya rəhbərliyi ilə birlikdə vəziyyəti nəzarətdə saxlayırıq deyə o sosial media hesabında paylaşım edib. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski məsələyə reaksiya verərək sözü gedən hadisəyə görə Rusiyanı günahlandırıb. Rəsmi Moskva isə əksinə olaraq Zaporojye atom elektrik stansiyasına hücumu Ukraynanın növbəti təxribatı kimi qiymətləndirib. Beynəlxalq Atom Enerjisi Agentliyi də Rusiya tərəfinin verdiyi bəyanata istinad edərək məsələyə münasibət bildirib. Zaporojye atom elektrik stansiyasında baş verən çoxsaylı partlayışlardan sonra ərazidə güclü tünd tüstünün havaya qalxdığını müşahidə etdik. Bu hadisədən sonra soyutma qüllələrindən birinə pilotsuz təyyarənin hücum etdiyi qənaətinə gəldiyi deyə paylaşımda qeyd olunub.